Bu günkü yeni dərsimiz tsikloalkanlar. Tsikloalkanlar, eee, karbohidrogenlər, yəni çəklikli quruluşa malik olan e, karbohidrogenlərdir. E, Bu günkü yeni dərsimiz tsikloalkanlar. Yəni adından da göründüyü kimi tsikloalkanlar, yəni çəklikli quruluşa malik olan karbohidrogenlərdir. Ümumi formulları CnH2n-dir. n >= 3-dən başlayır bunlar qapanlı quruluşudur və e, çiqo alkanlarda bütün karbon atomları sp3 birləşmə halında dır. Məsələn 2 nümayəndə C3H6 siklopropan, yəni alkanların e, adının əvvəlinə siklo sözünü əlavə edərək deməli olur siklopropan. 4 tən karbon olan butan idi, bu olur siklobutan, sonra siklopentan, sikloheksan, hətta sikloheptan. E, yəni siklopropanda e, e, bax bu üçbucaq quruluşunda elə bir siklda 3 dənə CH2 qrupu bir-birinə e, e, yəni tək qat rabitə ilə bağlanır və tək qat rabitəli olduqları üçün də sp3 cimdəşmə vəziyyətində olur. Məsələn burada siklobutan e, da CH2, CH2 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 CH2, yəni hamısında karbon atomları arasında tək qat rabitədir və hamısı da sp3 cimdəşmə vəziyyətində olur siklopentanda 5 e, belə deyək də bucaqlı formasında, digərində isə 6 bucaqlı formasında olur. Ümumi atom sayıları 3n, yəni n qədər karbon, 2n qədər hidrogen. Karbonla karbon arasında sidma sayı ilə karbon sayı qədərdir, çünki neçə karbon varsa, onların arasında da çikldə ilə e, o qədər də deməli sigma e, sayı olur karbonlar arasında. Yəni 3 dənə, 4 dənə, 5 dənə, 6 dənə, yəni sigma rabdə özütlü karbonla karbon arasında. Karbona hidrogen arasında isə hidrogen atomlarının sayı qədərdir. 6 dənə, 8 dənə, 10 dənə bu şəkildə davam edir. Yəni 2n qədərdir. Ümumi sigma sayı isə ümmi atomların cəmi. Məsələn burada 900 dənədir, burada 12 dənədir, burada 15 dənədir. Yəni 3n ümmi atomların sayı qədər sigma alta var. Ümmi EM-ləri 14n e hibrid orbitaların sayı 4n alkanlardakı kimi qeyrihibrid orbitaların sayı hidrogenlər sayı qədər, yəni 2n. Polyar karbonet rabtda bilirsiniz ki, iki müxtəlif qeyr-metal atomu arasında yaranır. Deməli, e, hidrogen atomunun sayı qədər olacaq 2n, qeyr-polyar karbonet rabtdanın sayı isə n qədər, yəni karbon sayı qədər olacaq. Sikloalkanlar da bir-birindən həmçinin CH2 qrupu qədər, yəni metilen qrupu qədər fərqlənirlər. Bu fərq də həmçinin düsturlarda özünü göstərir. Məsələn, CnH2n olanda ümumi atom sayı 3n idi, MR-i 14n idi, karbonla karbon arasında sigma sayı 2 idi, karbon hidrogen arasında 3 idi, hibrid ortamlarda 4 idi. Bir karbon artarsa, 2 hidrogen atomu artır və bu da onların ümumi atom sayında 3 atomun artmasına səbəb olur. Ümumi emillərində bir karbon, hidrogen kütləsi 14 qram artmış olur. Karbonla karbon arasında sigma sayı bir karbon artırdıya n+1 olur ee karbonun hidrogen arasında 2 e, belə deyək də atom 2 e, rahatlanma olmasına səbəb olur. Ümum, hibrid orttolların sayı da bir karbon artır deyə 4 dənə artır. Digərində də bir karbon azalır deyə 2 hidrogen atomu azalır və bu da ümmi düsturlarda özünü göstərir. Alkanlarda ee e, deməli şəmrəli adlandırma var idi, bir də beynəlxalq adlandırma. İndi tsuk halkanlarda şəmrəli adlandırma yoxdur, əsasən beynəlxalq adlandırmadır. Beynəlxalq adlandırmada nədir? Siklondan deyir kənarda bir e, radikal olarsa, zəncir nömrələnmir. Radikalın adı və siklo alkanın adı deyilir. Məsələn, bax e, zəncirdən kənarda bir dərəcə metil radikalı var. Olur metil siklopropan. Sonra zəncirdən kənarda etil radikalı var. Etil siklopropan. Zəncirdən kənarda, yəni siklondan dadır kənarda n-birlə meqtendral radikalı var. Ona görə də metil tsiklobutan. Yəni bu ad verilibsə, formula necə qurulur? Deyir tsiklobutan, yəni sondan başlayıb arxadan tsiklobutan deyir. 4 dənə karbonu tsiklodə yazdım və metil radikalı da hər hansı birinə bura ata bilərdim. CHCH2 olar, CH3 olar, bura CH2 qalardı. Fərq yoxdur, yəni bu formada. Yəni olur metil tsiklobutan. Əgər siklondan kənarda deyək 2 və daha artıq şaxə haləmi varsa, şaxənin birinin başladığı karbondan nömrələnir. Şaxədə biri böyük, biri kiçik radikal olarsa, kiçik radikalın yerləşdiyi başladığı yəni karbondan nömrələnmə aparılır. Məsələn, burada baxırıq ki, siklondan kənarda, e, deməli, karbon CH3-mdir. E, deməli, siklondan kənarda e, siklondan kənarda 2 dənə radikal var. Ona görə də nömrələnmə hükmən aparılmalıdır. Olur e, deməli. Deməli nömrələnmə aparılır. Nömrələnmə aparılır bir e, birinin başladığı təqdirdə məsələn burdan başlaya bilər. 1 2 3 sikloda 3 dənə karbon var və birinci, ikinci karbonu və ya da burdan başlaya bilərdik. 1 2 3 ola bilərdi. Əsas odur ki, yaxın uldunda belə. Yəni belə gedə bilmərik. 1 2 3 getmək olmaz, çünki rəqəmlərin cəmi böyük olur. E, onda uldu nə 1 2 dimetil siklopropan. Məsələn burda 1-ci, 2-ci karbonda, yəni siklın kənarda 2 dənə radikal var. Onda 1 2 3 4, yəni uldu nə 1 2 dimetil siklobutan. Sonra e, eyni bir karbonda İki dənə e, radikal var. Yenə nömrələnmə getməlidir. Yəni 1 buradan başlayıb 1 2 3, siklo da 3 dənə karbon var. Oldu 1 1, yəni eyni karbonda 2 dənə radikal. E, yəni belə də təkrarlanır. Siklopropan e, oldu. Sonra e, digərində e, məsələn burada e, baxırıq ki, deməli Burda baxırıq ki, tsikldan kənarda yenə də 2 dənə e, radikal var. Biri burdadır, biri isə digər karbondadır. Və nömrələnmə yenə də olmalıdır ki, yaxın olsun həm də birinin başladığı tərəfdən. Yuxarıdan başlayaq 1 2 3 4 5 6. Yəni tsiklda 6 karbon var. 1-ci 3-cü karbonda metil radikali olur. 1-3-dimetiltsikloheksan. Digərində e, bir qayda dedik ki, əgər bir tərəfdən kiçik, bir tərəfdən böyük radikal olarsa, kiçik radikalın daxil olduğu karbonla nömrələmə aparılır. Yəni burada da deməli metil radikalı, bu CH3 bu metil radikali burdan e, deməli daha yaxında belə deyim. 1 2 3 4 bu yolla nömrələşə gəlir. Burdan isə 1 2 3 olur. Ona görə birinci karbonda metil 3-cü karbonunda etil və siklopentan, yəni sikl də 5 dənə karbon var, o olur siklopentan. Bax belə. Gəldik sinif daxili izomerliyə. İzomerlik nədir? Bilirik ki, tərkiblər eyni, nisbəti qütləyəni bir-birindən quruluşuna görə fərqlənən. Sinif daxilində izomerlik var. Bunlarda karbon zəncirinin quruluşu izomerliyidir. İkinci nümunədə siklobutan dan başlayır, yəni siklobutan və metil siklopropan. Yəni tərkiblər eynidir, quruluşdan bir-birindən fərqlidir. Yəni biz siklopentan e, üstündə yaza bilərik, siklopentan metil siklobutan yaza bilərik e, və yaxud da ki 1,2 dimetil siklopropan yaza bilərik, 1,1 dimetil siklopropan yaza bilərik. Yəni eyni ilə e, tərkiblər eyni və quruluşdan fərqli olan müxtəlif izomerlər yarana bilər. Çinftlər arası izomerliyi bunlarda alkinlərlə izomerdirlər. Yəni 1-2 qat rabitəsi olan karbohidrogenlərlə izomerdir. Alkadisik halkanların 1-ci nümayəndəsində amma alkinlərinin 2-ci nümayəndəsində bu izomerlik başlayır. Yəni C3H6 tərkibli e, birləşmə tsikloalkanların 1-ci nümayəndəsidir və bu tsiklopropan şəklində yazılır bu şəkildə. Amma C3H6 tərkibli e, yəni bu isə alkinlərinin 2-ci nümayəndəsidir. 1-ci nümayəndəsi C2H4-dür bu cisim 246. Yəni artıq siklik e, quruluşlu karbohidrogenlər və 1-2 qatlı yəni, karbohidrogenlər bir-birinin izomeridir. Yəni bu açıq quruluşudur və burada karbonların arasında 2 qatlı atom var. Məsələn, siklobutan, həmçinin bu buten-1, buten-2 şəklində, yəni bunların tişin forası izomeridir. E, fiziki xassələri siklopropan, siklobutan və metil siklopropan, yəni tərkibində xar karbon sayı 4 olanlar deyilmə olmaz şəraitdə qazdır, 5-dən ona qədər ə mavidir. 11-dən başlayarsa deyir, bəlkə aldadılar. Nümayəndələrin sayı artdıqca ərimə qaynama temperaturları sıçrayıqları artır, çünki bəlkə doğru gedir. Su da hələ olmunlar, karbon və hidrogen kütlə faizləri də dəyişmir. Yəni kütlə faizi, məsələn, karbon kütlə faizi 12/14-dür. Ümmi götürsək, hidrogenin kütlə faizi 2/14 n-dir. 12/14 n deməli, karbondadır. 2/14 isə Hidrogen nədir? Alınmaşına baxsaq, alınmaşında alkanların dey dihalogenli törəmələrini. Məsəl üçün alkanların monohalogenli törəmələrinə natriumla təsir eləyəndə yuş reaksiyası olurdu, zəncir uzanırdı, ikiləşirdi. Amma dihalogenli törəmələrinə natriumdan, kaliumdan və yaxud da çink metalından təsir etdikdə sikloalkanlar alınır və bu alk sikloalkan nə zaman alınır? Halogen atomları bir-birininin ə e, artıcı yox, yan yəni, qonşu karbonlarda olmamalıdır. Bir-birindən ən azı bir karbon atomu qədər aralı olmalıdır. Və bunu necə alır? Məsələn, natrium. Deməli, e, dihalogeni törəmədi. Natrium kimol gəlirik ki, 2 e, bir valentdir də, e, xloru götürəndə. Yəni burada zincir qapansın. Deməli, 2 natrium xlorları götürəndə, xlorların arasını sayıram 1, 2, 3. Yəni birinci, 3-cü karbondadır. Deməli, çiqlo qapananda olacağını çiqlo Deməli, propan. Birdən natrium xlor çıxdı. Məsələn, digərinə baxıram. Xlorların arasını saytsam 1 2 3. Bu yolla da saydım 1 2 3, yəni xlor başlayan karbonla və axırıncı karbonu, yəni daxil olmaqla sayıram. Baxıram ki, 1 deməli 1 və 3 3 vəziyyətindədir də xlor atomları. Onda natrium və ya hətta sink ola bilər. Sink xlorları götürsək, sink xloru alınar, natrium xloru da alınır ətlə qapananda deməli 3 dənə karbon olacaq. 1-ci və 3-cü karbonlarda hərisindən bir rahatda azaldığı üçün o hissədən bir-birinə birləşmə gedəcək. Yəni metil radikalı qaldı kənarda. Yəni baxanda bilirik ki, metil siklo propanamilə gəlir. Digər birləşməyə baxaq. Xlorların arasından saysa 1 2 3 4 deməli sikl qapananda siklobutan olacaq. Siklobutan olacaq və Və baxıram bu, bu metil radikalları necə olur. Metil radikallarda xlor atomu birləşən e, karbonlarda olduğu üçün, yəni e, xlorlar qırılanda həmin hissədən bir-birinə birləşmə gedir. Bunlar da 1-2 vəziyyətinə düşür. Olur nə? 1-2, yəni e, elə düşünün ki, bu CH2CH2 -CH2 yerində qalıb, bu hissədən elə bir e, bir-birinə birləşdirir. CH CH3 CH CH. Yəni 1-2 dimetil etsiklo e, deməli butan əmələ gəldi. Digər birləşmədə Və deməli baxıram halogenlər arasında yenə, məsələn 1 2 3 4. Deməli çiqlo qəpananda çiqlo butan olacaq, yəni bu hissədən bir-birinə bağlanacaq və etil radikali qalacaq kənarda. Deməli oldu nə? Etil çiqlo butan əmələ gələcək. Benzolun homologlan katalizator iştiraki ilə, yəni H2 ilə birləşməsindən ya benzol homologlarında, yəni bu dairə mövcuddur. Yəni CnH2n-6 ümumi formula malikdirlər. Yəni 3 mol H2 gələndə üzərlərinə bu C6 aşağıdadır. 3 mol H2 gələndə çevrilir o sikloheksanə gəlir. Yəni C6H10 + 3H2 temperatur katalizatorunda C13ə çevrilir. Məsələn burada metil siklo daha doğrusu metil benzoldur bu. Üzərinə 3H2 gələndə, yəni ə çiqalda olan karbonların hərəsindən bir hidrogen atomu birləşir. Yəni CH olur, CH2, CH, CH3-dən CH yerində, yəni oldu e, toluol, e, beləlikdə bu tolu oldu. Çevrilənlər olur metil sikloheksona çevrilir. Kimyəvi xassələri çiq oldu halkalılar üçün birləşmə, əvəz etmə, yanma, parçalanma və izomerləşmə reaksiyaları xarakterikdir. Birləşmə reaksiyaları ilk nümayəndələrdə birləşmə, yəni hidrogenlə və ya da digər maddələrlə birləşmə ə asan olur. Amma sonrakı nümayəndələrdə artıq birləşmə çətinləşir. Məsələn, siklopropan H2 bir mol birləşdirəndə CnH2n olur, CnH2n+2, yəni alkanlara çevrilir. Deməli, bu 50-70 dərəcədə olurdusa, siklobutan da bu 70-120 dərəcədə olur. Yəni get-gedə çətinləşir hər hansı bir maddəni birləşdirmək. Məsələn, siklopropanun üstünə Hxlor gələndə, hidrogen bura, xlor da digər karbona birləşəndə bu rabitə buradan qırılır. CH qalır ortalıqda. Yəni CHQ e, açılır, yəni açıq zəncirli karbohidrojenlər əmələ gəlir. Məsələn, hidrogen buxlor birləşəndə -bir -bir yenə burdan zəncir qırılır. CH2 CH2 ortalıqda qalır. Alındı xlor, butan əmələ gəldi. Sonra burada brom2 gələndə, yəni brom2 gələndə burdan yenə zəncir qırıldı. 1-ci vəziyyətində. Yəni fərqi yoxdur. Burdan bu bu karbonlara da birləşə bilər. Yenə yəni, CH2 CH2 qalacaq ortalıqda 1, 4 vəziyyətində e, deməli halka nömrəyə gələcək. Əvəz etmə reaksiyaları deməli nümayəndələrin e, sayı artdıqca, yəni onlarda əsasən əvəz etmə reaksiyaları, yəni e, onlar üçün daha elvi olur, bir elə. Məsələn, xlor heksan xlor e, ilə birləşmə yox, məsələn, işığın təsiri ilə əvəz etmə reaksiyasına daha asanlıqla gedir. Ona görə də e, ə deməli xlorlu çükəndə şhun təsirindən bir hidrogen atomu əvəz olunur. Yanma reaksiyalarının ümumi tənliyi CnHm + 3m/2 O2, nCO2 bir də NH2O əmələ gəlir. Yəni bütün karbohidrogenlər yananda karbon qazı, su alınır. Parçalanma reaksiyaları yeni yenidən siklo sikloheksan temperatur katalizatoru ştraci ilə 3 mol H-sini itirir və ya bunun əksi, yəni yazmışdıq, benzon üzərinə 3 chaşçı gəlib sikloheksan alırdı. İndi katalizator iştirakı ilə həmin hidrogenlər ayrılır və benzola çevrilir. Məsələn, metil siklo metil sikloheksandır. Deməli, 300 dərəcədə katalizator iştirakı ilə həmin metil benzola çevrildi. İzomerləşmə reaksiyaları, deməli, bunlarda alüminium xlorid katalizator iştirakı ilə izomerləşir, yəni quruluşunu dəyişinlər. İzomerlərdə dəyişən quruluş olur. Məsələn, karbonun oksləşmə dərəcəsi də dəyişə bilər. Dərsimiz bu qədər.